Salam. Deməli, bugünkü dərsimizdə biz Sliver Framework-dan danışacağam sizlərə. Deməli, burada əsas mövqe biz belə deyək, dərs praktik mövqedə sızma testləri yapacağıq. Təbii ki, bu sızma testləri bizdə belə deyək, sistemdə tam etik çərçivədə aparılacaq və virtual box daxilində sızma testi aparacağıq. Belə deyək, başda Sliver Framework-u açırıq və Sliver Framework-da belə bir new, məsələn, operator, məsəl xətt N, Gemini, xətt L və belə deyək, bir dənə Kali Linux'umuzun IP-sinə baxırıq. IPA. IP aləm 100.172-dir. 192.168.100.172 və belə bir 100.172 əla. IP-ni götürürük və biz belə deyək, sistemi home'dan açdığımıza görə o bizə belə bir fayl verdi, Gemini faylı və Gemini faylını ekrana atıram və belə deyək, bunu bağlayıram. Həmən o Gemini faylından klientimizi çağıracağım. Deməli, belə bir şey eləyəcəm. Sudo enter root belə bir şey güzəldir də Sliver client və Sliver clientdən sonra mən qoyuram import və əslində gəlin beləyək, bu desktopdan deyildi məlumat, ona görə birbaşa elə buradan gəlmədim, amma yerini dəyişmək ehtiyac yox idi. Sadəcə elə buradan götürüb ataq bura. Home ümumi fayldan və gəlik bu hissəni silirik və bu hissədən gəlik qabağa və belə bir şey tak getdi. İndi nə edəcəyik? Deməli, sistemdə framework C2 frameworkla işləm prinsipi, daha doğrusu Red Team'də sızma testlərinin həyata keçirilməsi. Biz kurs boyunca, yəni bu online platformamızda YouTube'da mən Red Team və Blue Team ümumi sistemlər paylaşacağım. Nə qədər çox like yığarıqsa bir o qədər çox insan bundan xəbərdar olar. İnşallah ona görə diqqətli olun dərslərdə və burada belə deyək, ardıcılıqlar düz getsin deyə dərslər, çünki ardıcılıq prinsipləri var. Və Sliver client yazıram, klienti qoşmaq üçün enter vururam. Connection gedən kimi multiplayer qoşuram və elə bura Ctrl C eləsəm qoşulma baş verdi. Ondan sonra biz nə edəcəyik? Biz bir dənə belə deyək də Lorel'də bir exploit hazırlayacaq, payload. Təbii ki, mən bütün dərslərimdə deyirəm, etik çərçivədə bunları eləyirik və sızma testini demonstrasiya edirəm mən. Yəni, biz bilmədiyimiz mənbələrdən gələn fayllar ki var, məsələn, exe uzantılı, məsələn, onlar exe uzantılı hansı əməliyyat sistemi əhatə edir? Məsələn, Windows, server Windows'un özü və exe uzantılı bilmədiyimiz, yüklədiyimiz mənbəyə məlum olmayan sistemlərdə yüklədiyimiz fayllar bizim sistemin belə deyim, ələ keçirməsinə gətirib çıxa bilər. Və dərsin də məqsədi odur. Red Team'də bu testlər olunur ki, Blue Team'də bunlara qarşı müdafiə bariyerləri quraq. Əsasda buna fikir veririk. İndi biz əlaqə qurulandan sonra biz ikinci planda belə deyək, enable oldu və mən burada belə bir şey yazıram. Sistemdə belə deyək də artıq Connect-la bizim administration əlaqə qurdu və belə deyək ki, Operators verirəm, görək online'dır, əla. Ondan sonra biz HTTPS verirəm ki, HTTPS-lər aktiv olsun. HTTPS hamıda bilirsiniz zaten, keçən dərslərdə demişdim, HTTP 80.449 HTTPS SSL sertifikatlıdır. Sistemi açıq edirəm və Jobs fəaliyyətini də aktivləşdirirəm. Bu reallıdır, generate. Xət HTTP, məsələn, hansı IP-yə gələcək? Təbii ki, burada IP-ni qoymuşdum biraz. 100.172 idi bizdə, bəli, buradan gördüm, elə bildim. 192.168.100.172 bu IP üzrə olacaq və generate eləyəndən sonra enter vururuq, gözləyirik, payload hazırlanır. Yəni, yenə deyirəm, birazdan açıqlama verəcəm. Əməliyyatlar Kali Linux'un IP-sinə gələcək. Ona görə generate eləyib payload qatarmısı Kali Linux'un IP-sini qoyuruq. Yəni, məlumatlar kim tıklasa bizim generate olunmuş exe-yə payload məlumatları bizim Kali Linux aparacaq. Və belə, indi məlumatlardan exe fayl yaradacaq və mənim home imin sistemin içinə atacaq.
Sonra mən onu laboratorik şəraitdə, etik çərçivədə hazır keçən dərslərdə qurduğumuz Windows-un tərkibində test edəcəm və sizlərlə paylaşacağam. Və dərsin məğzi əslində təhlükəsizlikdə mən bir çox testlər aparacağam. Təbii ki, sizlərdən istəyim yenə deyirəm, like etmək, video daha çox baxış əldə eləsin və mən zamanla sızma testləri, Red Team və Blue Team-də müdafiə sistemləri, süni AI inteqrasiyalar, belə deyək, sistemləri başa salacağam. Bu deməli bizdə yaratdı və saf payload buradadır. Saf payload nəyə görə deyirəm? Heç bir şəkil falan yoxdur, amma exe variantdır. Exe niyə düzəltmişəm, onu da məzun başa salacağam. Mən burada test folder var ki, calamışam Windows-umuza və o test folderın tərkibinə qoyuram exemizi. Belə olması labdır, çünki burada super user-la s root və root kimi burada root kimi açırıq bunu. Root kimi açdıqdan sonra həmən o exe faylını asanlıqla ata biləcəyik ora və mən bunu bağlayıram. Hələ ki mən sessions versəm, heç bir məlumat yoxdur, no sessions, çünki heç bir tıklama olmayıb bizim payloada. Və mən gəlirəm. Həmçinin bu fayl ki var Windows'da exe bunun daxilindədir. Əslində bu saf payloaddır. Yəni hansısa bir proqram vasitəsi bir qrafik tərəf kimi, yəni dizayn olunmayıb. Amma biz internetdə hər hansı bir bilmədiyimiz mənbələrdən, xüsusən köçürdüyümüz payload xarakterli sistemlər ola bilər ki, yəni exe dosyalar ola bilər ki, misal göstərirəm. Siz onu yükləyirsiniz, elə bilirsiniz hansısa bir oyundur, nədir və tıklayırsınız, tıkladıqca məlumat hackerın sisteminə gedir. Əslində bu payload vasitəsilə baş verir bu məlumat. Yəni axını gedir və məlumat axını getdiyinə görə bu əslində exe dosyasını eləmişəm. Bu sızma testləri exe dosyasını ona görə eləmişəm ki, ümumiyyətlə Windows'da olan bütün uzantılı, məsələn, adi Ubuntu-ya baxsaq, proporsiyaya baxaq, məsəl üçün bu ISO-dur, üzr istəyirəm, adi bir proqramdan götürüm. Ne deyək, Brave-dən götürək. Open File Location, Brave-in proporsiyasına baxsaq, biz görəcəyik exe uzantısıdır. Exe uzantısı ümumiyyətlə bunu mən C və C+ dəstəsi hazırlayayım. Orada biz biləcəyik ki, exe uzantısı hazırlayır ki, Windows'da bu təyinatlı proqramlar çalışır exe uzantısı ilə. Ona görə sızma testlərinə exe uzantısı elədim. Mən yenə deyirəm, dərsin başında biz etik çərçivədə dərslər keçirik. Yəni bunu başqa sistemlərdə etmək qəti qadağandır. Sadəcə öz sistemlərimizdə, öz virtuallarımızda həyata keçiririk praktik olaraq və Red Team-i və Blue Team-i anlamaq üçün. Daha sonra Blue Team-də isə müdafiə sistemi, bunun çərçivəsi necə qurulur, onu da mən anlatacağam. Belə deyək, mən gəlirəm sistemdə, təbii ki, Windows-da calamışam, həmən qovluğu görür. Daha doğrusu aşağıda var, heç oraya girməyə ehtiyac yox idi. Gəlib bura, test faylına girirəm və həmən faylı mən burada görürəm. Mən run administration ilə, məsələn, atdım sistemi, belə deyək də, düz deyir, mənə dedi ki, sən onu yükləməlisiniz kompüterlə, təbii ki, mən bura atmalıydım. Belə də yükləyirəm desktopumuza. Açan kimi bunu aşağı ataq, mani olmasın. Və biz onu sistemimizdə, belə deyək, sistemi açırıq. Yəni, necə ki, biz internetdən köçürdüyümüz hansı proqramlar, bilmədiyimiz proqramlar göstərici yüklənmə gedir. Amma təbii ki, mən yenə deyirəm, sistemdə yüklənmə getməyinə baxmayaraq, biz gəliyor sistemimizə, mən görəm sessions verirəm. Sessions verən kimi artıq mən görəm ki, 100.138-ə sızma testi oldu desktopa. Yəni, bizim Windows'a. Yəni, yenə deyirəm, bilmədiyimiz proqramları internetdən yüklərkən, xüsusən Windows'da, məsələn, oyundur, proqramdır, mənbəyi məlum deyil, onlara biz tıklayırıq, məlumatlar üçüncü şəxslərə ötürülə bilir. Və hackersın sistemdə backdoor yarada bilər, arxa fonda çalışan proqram vasitəsi ki, məlumatları bir IP-dən digər IP-yə port vasitəsilə daşıya bilər. Bu çox təhlükəlidir və biz bunu öz laboratorik şəraitdə belə deyək, başa düşək, qavrayaq və bunları anlayaq deyə mən bu dərsləri çəkirəm. Xüsusən də son zamanlarda hacking belə deyim, sistemlərin ələ keçirilməsi çox yayğın yayılıb deyə çalışmaq lazım. Tanımadığımız mənbələrdən heç bir şey köçürtməyək. Ümumiyyətlə, mən həmişə dəfələrlə öz çıxışlarımda bunu demişəm. Və sistem demək olar ki, sızma testi həyata keçirildi və biz indi baxaq görək, öz Windows'undan keçirəm, CMD-yə gələm, command promptda daha doğrusu. Bir də göz istəyəm. Bir dəqiqə. Açıldı, eybiyə. Yüklənmə ola bilər, virtualın daxilində biraz, belə deyil, laboratorik Windows quranda biraz RAM-a görə o qədər güclü RAM vermirəm.
Təbii bir neçə əməliyyat sistemi açırıqsa güclü RAM verməyə dəyməz. Ona görə biraz gecikmələr ola bilər, bu normaldır. IP configuration verirəm və sistemdə baxıram. Mənim IP-m belə deyək ki 100.138 olmalıdır. Çünki mənim sızdığım sistemdə 100.138-dir. Təbii ki, orada mənim onun haqqında məlumat verəcək. Və baxaq 100% olmalıdır. Aha, 100.138. Deməli bizim sızma testimiz session mən verərkən əhatə keçirilib. Mən deyirəm, ümumiyyətlə deyirəm ki, sessions xətt i hansı sistemin sessiyasını sızacaq və təbii ki, bu adda. Yəni mən buradan götürürəm, kopyalayıram və yapışdırıram path selection, enter vururam. Say info system information. Beləyik, help yazaq. Problem yoxdur. Help yazında zaten o haqqında məlumat gəlir. Gəlin baxaq hansı əməliyyatları həyata keçirə bilərik. Huami kimdir sistemdə? Məsələn, mən baxıram ki, desktop, emin, yəni sızdığım sistem və hansı əməliyyatları həyata keçirə bilərəm sızdandan sonra? Təbii ki, bir daha vurğulayıram. Etik çərçivə nə deməkdir? Başqalarının sistemə zərər verməmək şərti ilə kiber təhlükəsizliyi öyrənmək, red teamdə hücumlar, bulut müdafiə sistemləri. Biz dərsi də elə odaqlanmışıq. Məsələn, belə deyək ki, red teamdə mən hücumlara başa saldıqca müdafiə sistemini bulut teamdə necə quracağıq, onu da başa salacağam zamanla inşallah. Demək ki, mən burada görürsünüz, burada misal göstərim, sadə bir screenshot səhv eləmirəmsə olmalıdır. Screenshot götürürük. Görək indi bizə screenshotunu verəcək sızdığımız sistemi, yəni virtualın daxilində olan Windows'umuzun. Baxırıq. Path selection, enter vururam. Və hazırlayır screenshotunu. Yəni ekran screenshotunu çəkir. Və indi baxırıq. Screenshot çəkilərsə artıq ekranda olan Windows'a bütünlüklə belə deyim də hələ ki çəkir. Biraz sistemlə biraz gecikmə ola bir normaldır. Amma yenə deyirəm, bizim etdiyimiz sistemdə exe uzantısı belə deyək, yəni screenshot'u hazır elədi. Təbii ki, məndə o yerləşəcək. Həmən o hara atdı onu? Desktop atdı deyəsən. Bir dəqiqə üzr istəyirəm. Screenshot, desktop. Hara atdı onu bir dəqiqə. Tempə. Fəqət alan tempə atdı. Gəlin bir də baxaq. File system. Bir dəqiqə. Gəlin baxaq. Hələ açılmayıb. Burada. Screenshot hələ açılmayıb. Təbii ki, biraz vaxt tapar screenshotun açılmağı. Həmən ekranın görüntüsünü bura atır. Yəni görürsünüz, burada yazdı ki, tempin içinə screenshot bu faylı atmışam. Təbii ki, bu normaldır gec açılmağı. Belə deyək. Gəlin bir dəfə də baxaq, girək baxaq. Biraz gec aça bilər, bu normaldır. Amma ekranın görüntüslərini ala bilir. Və yaxud da ki, belə deyək, hansısa bir sistemdə mkdir bir dənə belə fayl açıram. Yəni o qavluq yarada biləcəmmi? Baxıram, sızdığım sistemdə diqqətlə baxsaz Windows'un tərkibində A qovluğu da yarada bildim. Bu onu göstərir ki, biz artıq uğurla sistemə sızmışıq ki, users emin desktopda A qovluğunu yarada bildik. Və həmçinin hakerlər də bu yolla həyata keçirir. Sistemdə belə deyək, sızma testdə ümumiyyətlə red team nə üçün lazımdır? Hər hansı bir test amaclı beta versiyanı həyata keçirib hücumlar eləyirik. Blue teamdə isə müdafiə eləyirik ki, başqa hakerlər qırmasın sistemi. Bu etik çərçivədir. Təbii ki, mən hamını etik çərçivəyə çağırıram. Başqalarının kompüter məlumatlarını əldə etmək qəti şəkildə olmaz və dərsimizdə əsas mövzu ondan ibarətdir. Və mən burada bir daha vurğulayıram. Mən burada heç bir sistemlərdə belə deyim də hansısa bir görüntülü exe yaratmadım. Bu qanun sözsüzün normaldır. Çünki saf payload kimi hazırladım. Əslində bunu hakerlər müəyyən bir maskalayırlar, maskirovka edirlər və o maskanın daxilində internetə qoyurlar. İnsanlar bilmədən yükləyir və məlumatlar üçün şəxslərə keçirilir. Bu telefonlarda da bu proses baş verə bilər. Ona görə ehtiyatlı olmaq lazım. Bilmədiyimiz mənbə, görmədiyimiz, tanımadığımız, eşitmədiyimiz bir proqram vasitəsilə yükləmək, pulsuzdur, bundan hər şey əldə etmək olar kimi bir şeylər. Təbii ki, bu sistemin sıradan çıxmağına, həmçinin məlumatın əldə keçirməyinə gətirib çıxara bilər. Bu dərs, yenə deyim, demonstrasiya xarakterlidir və etik çərçivə üçün nəzərdə tutulub və belə deyək, sızma testlərini mən davamlı çəkəcəm. Red teamdə və Blue teamdə müdafiə sistemlərində başa salacağam. Çalışdıqca dərslərimizə like qoyaq, baxıcı sayı çoxalsın inşallah. Mən daha da həvəslənərək, daha da irəli dərslər birləşdirəcəm video. Çünki Azərbaycan ortamında ümumiyyətlə çox az məlumat var. Çalışacağam
bunu bariyerləri birlikdə aşaq və mənim saytım da var. O saytımdan da istifadə edə bilərsiniz. Kiber təhlükəsizlikdə belə deyəm, fəaliyyət olanlar və ya yeni başlayanlar, saytımda çoxlu suallar da qoymuşam. O suallara girib cavablandıra bilər, paylaşa bilər hansı nə qədər sual cavab verib. CyberShield səhifəmizə girərkən belə deyək. Burada mən bir dəqiqə üzr istəyirəm. Baxın, bir dəqiqə. Burada mən belə deyək ki, 61 sual nəzərdə tutulan bir sual qoymuşam. Çox orta səviyyə və yuxarı səviyyəli suallardır və bu suallardan istifadə edə bilərsiniz. Cavablayın. Yenə deyirəm, yeni başlayanlar və ya biraz irəli düzey olanlar cavablaya bilər, paylaşa bilər cavablarını da. Həmçinin sistemimizdə maraqlı bilgilər də yer alır ki, vaxt olduqca mən postlar da paylaşıram. Girib baxa bilərsiniz səhifəmdə, blog saytımda daha irəli mövzulara. İnşallah belə deyək, biz daha irəli mövzulara toxunacağıq. Allah qoysa və çalışacağam nə qədər çox like olasın, nə qədər çox baxıcı olsa mən o qədər həvəslənərək daha irəli mövzulara paylaşsam və sizlərlə belə deyək, Red və Blue team və Red teamdə daha irəli gedəcəyik inşallah. Allah amanında görüşərik, sağ olun.